de en mühim olan duadır. Neye göre dua deyir? Çünkü seni Allah təqvaya müvaffaq etmeyince senin təqvalı olmağın mümkün değil. Seni her hansı bir emele Allah müvaffaq etmeyince senin o emele müvaffaq olmağın mümkün değil. Sen yalnız Allah'ın yardımıyla her hansısa bir emele müvaffaq olabilirsin. Ona göre Allah'tan yardım istemek en mühim meselelerdendir. Bütün ibadetlerde, bütün meselelerde Allah'tan yardım istemek en mühim meselelerdendir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem en sevimli sahabelerinden biri olan Muaz radiyallahu anhu'ya tövsiyesinde ne tövsiye edir? Hatta tövsiyesinden önce Muaz radiyallahu anhu'ya üç defa deyir ki Ya Muaz, vallahi inni le uhibbuke. Deyir ki, ey Muaz, vallahi ben seni sevirem. Üç defa deyir bunu ve sonra Muaz radiyallahu anhu'ya tövsiye edir. Sizce bu formada bir insan bir insanı severse ona nece tövsiye edir? Şek yoktur ki onun için en azametli, en uca tövsiyeni edir. Ve Muaz radiyallahu anhu'ya deyir ki, ey Muaz, her namazın sonunda Allahümme e'inni ala zikrike ve şükrike ve husni ibadetik. Allahümme ne? Sana zikretmekte, sana şükretmekte ve güzel ibadet etmekte bana yardım eyle. Allah'tan yardım istemeyi Muaz radiyallahu anh'a tövsiye edir. Neye göre? Bunun en mühim mesele olduğuna göre. Çünkü insanın ibadeti Allah'tan yardım istemesine göredir. Necə ki gün ərzində biz 17 dəfə Fatihə surəsində ən azı 17 dəfə fərz namazlarında oxuyuruq ki İyyəkə nə'budu və İyyəkə nəstə'in. Biz yalnız sənə ibadət edir və yalnız səndən yardım diləyirik. Fikir verirsəz Allah-u Teala bir ayədə ibadətlə yardım diləməyi cəm elədi. İbadəti zikr elədi və onun arxasında dedi ki yalnız səndən yardım istəyirik. Yardım olmadan, Allahdan yardım istəmədən ibadətdən müvəffəq olmaq mümkün deyil. Və yardım istəməyin özü insanın qəlbində özünün Allaha möhtac olduğunu göstərməsidir. Allaha möhtac olduğunu göstərməsidir ki, insan yardım istəyir ki, Allah-u Teala səni təqvaya müvəffəq eləsin. Allah-u Teala səni gündə 5 vaxt namazı Allahın istədiyi formada qılmağa Allah-u Teala səni müvəffəq eləsin deyə. Fikir versəz həmçinin əzanın kəlmələrində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, müəzzin əzan verdiği zaman əzanı müəzzin verdiği kimi təkrarlayın. Allahu Ekber, Allahu Ekber, sən də deyirsən Allahu Ekber, Allahu Ekber. Amma bir dənə Hayy aləs-salah və Hayy aləl-fəlah deyəndə, namaza gəlin, nicat tapmağa gəlin deyəndə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, deyin ki, lə həvlə və lə quvvətə illə billah. Nəyə görə biz bu kəlmələrdə deyirik lə həvlə və lə quvvətə illə billah, o bir kəlmələrdə olduğu kimi təkrarlayırıq. Bunun hikməti nədir? Şək yoxdur ki, bunun uca hikməti var. Lə həvlə və lə quvvətə illə billah nə deməkdir? Yəni, güc və qüvvət yalnız Allahdandır. Allahın yardımı ilədir. Sən namaza çağrıldığın zaman səni xatırladır ki, sənin namaza getməyin Allahın yardımı olmadan mümkün deyil. Buna görə yardım istəmək məsələsi ən mühüm məsələdir. Hətta İbn-i Qayyim rahimahullah deyir ki, həmin o bayaq zikrədiyim Fatihə surəsindəki İyyəkə nə'budu və İyyəkə nəstə'in ayəsi barədə İbn-i Qayyim rahimahullah 4 mücəllət kitab yazıb, cild kitab yazıb. Təkcə bu ayə haqqında. Mədəricüs-səlikin beynə mənazili İyyəkə nə'budu və İyyəkə nəstə'in. Kitabın adı belədir. Yəni bu kitabda yəni bu ayəni açıqlayır və bütün dini bu ayəyə bağlayır. Ona görə insanın ibadətdə və bütün əməllərdə Allahdan yardım istəməsi mühümdür. Hətta İbn-i Qayyim rahimehullah deyir ki, Allah-u Teala'nın quldan istədiyi, görmək istədiyi onun nə qədər çox əməl edib etməməsi yox, onun o ibadətlərdə ondan nə qədər yardım istəməsidir. Yəni, ibadətin əsas yeri, yəni qulluğun əsas yeri Allahdan yardım istəməkdir. Nə qədər çox əməl, nə qədər az əməl etmək yox, o əməllərdə Allahdan yardım istəməkdir. Allah-u Teala baxır ki, qulum məndən yardım istəyirmi? Yoxsa bir əməl eləyəndə özünü daha üstün görüb, yəni özünü nəyəsə qadir olduğunu mu hiss eləyir? İnsan ola bilər ki, əməl işləsin, salih əməl işləsin, o əməlinə görə cəhənnəmə daxil olsun.
Ola bilər ki, günah əməl işləsin, o günahına görə cənnətə daxil olsun. Və bu necə ola bilər ki, günah işləsin, o günah səbəb olsun ki, onun cənnətə daxil olmasına. Amma savab əməl, salih əməl onun cəhənnəmə daxil olmasına səbəb olsun. O necə olur? İnsan günah işləyir və o günahını sonradan xatırlayır və onun nə qədər böyük günah olduğunu və yaxud da ki, kimə asi olduğunu dərk eləyir və buna görə o qədər peşman olur ki, onun o peşmançılığı onun günahını da təmizləyir və başqa daha çox əməllərə sövq eləyir. Və bununla Allah Təala onun cənnətə daxil olmağa, Allah Təala onu cənnətə salır. Və həmçinin salih əməl işləyir və o əməli ilə özünü üstün görür. Onda artıq özünü bəyənmə yaranır və ondan sonra özünü nəyəsə qadir olduğunu hiss eləyir və Allaha ehtiyac duymur və Allahdan yardım istəmir və bu halına görə Allah Təala onu cəhənnəmə salır. Və buna görə Allahdan yardım istəmək məsələsi mühümdür, qardaşlar. Ona görə bu 5 şeyin əvvəlində ilk olaraq şeyx təqvanı hasil eləməkdən ötürü birinci duanı qeyd elədi. Yəni, təqvanı istəyirsənsə Allahdan dua elə, Allahdan yardım istə və təqvalı olmağın üçün. Bəşəriyyətin ən fəzilətli olan, fəzilətlisi olan Allah Rəsulü sallallahu aleyhi ve sellem, keçmiş və gələcək günahları bağışlanmış olan Allah Rəsulü sallallahu aleyhi ve sellem Allahdan təqva istəyirdisə və biz nə qədər Allahdan təqva istəməliyik? Ona görə Allahdan yardım istəmək məsələsi